Son sutka ərzində İranda 13.223 nəfər koronavirusa yolxub, 476 nəfər isə həyatını itirib. Bu barədə məlumatı İran Səhiyyə Nazirliyinin mətbuat katibi Siadət Simalari verib. Bununla da İranda virusa yolxanların ümumi sayı 815.117, yolxaraq ölənlərin sayı isə 43.417-yə çatıb. Xüsusi xəstəxanalarda müalicəsini davam etdirən 5.729 nəfərin vəziyyəti ağır olaraq qalır. Müalicəsi uğurla bitən 583.704 nəfər isə sağalaraq evə buraxılıb.